Hazırda Kaliforniya ştatında Los Angeles şəhərindəyəm. Burada günorta saat 12-ə qalıb 6 dəqiqə. Düz bir neçə dəqiqə əvvəl Frəngiz Rəhimbəyeva ilə Azərbaycanlı ifaçı, aktrisa, musiqiçi Frəngiz Rəhimbəyeva ilə vida mərasimi keçirildi və o torpağa tapşırıldı. Mən də Washingtondan Kaliforniya, Los Angeles-a iştirak etmək üçün gəldim. Frəngiz xanımla vidalaşdım. Çünki Frəngiz xanımla yaxın dost idik həm də. Yəni sadəcə onun musiqisini deyil, onun insanlığını, şəxsiyyətini çox sevirdim. Uşaqlığımdan dinləmişəm onu, uşaqlıqdan onun mahnıları ilə böyümüşəm. Sonra oldu ki, televiziyada, radioda çalışdığım vaxtda verilişimdə qonaq oldu, onunla dostlaşdıq. Sonra 2010-cu ildə o New York'da çox möhtəşəm bir Novruz konserti təşkil etmişdi. Məni də aparıcı kimi dəvət etdi. Biz səhnəni paylaşdıq Frəngiz Rəhimbəyeva ilə 2010-cu ildə New York'da. Onun evində qonaq olmuşam, ailəsi ilə tanışam, nə qədər gözəl insan olduğumu bilirəm. Frəngiz Rəhimbəyeva şöhrət axtarışında, var dövlət axtarışında olmayan bir insan idi. Onun bütün yaxınları, dostları bunu bilir. Elə bəlkə də ona görə bugün onun vida mərasimində də ancaq yaxınlar, dostlar və onu sevən yaxın insanlar iştirak edirdi. 93-cü ildən Amerikaya köçmüşdü Frəngiz Rəhimbəyeva. 99-cu ildə burada ailə qurmuşdu. Bir övladı var, Raya, Rachel, Rəhimbəyevanın iki nəvəsi var. Çox çətin idi həm həyat yoldaşına, həm nəvələrinə, həm qızına, yaxınlarına başsağlığı vermək. Amma bu, həyatın dəyişməz bir həqiqətidir. Bu dünyaya gəldiyimiz kimi bir gündə bu dünyadan köçüb gedirik. Yəni, heç kəs ölümsüz deyil. Həyat eyni, hamıya qarşı eyni davranır. Yəni, hamı bir gündə olduğu kimi bir gün ölür. Vida mərasimində də hər kəs Frəngiz xanım haqqında gözəl sözlər söylədi. Qızı Rachel gözəl bir cümlə işlətdi, o cümləni də demək istəyirəm. Dedi ki, Frəngiz Rəhimbəyevanın həyatını həmişə bayram edəcəyəm. Çox gözəl ifadədir. Biz ölənləri, əzizlərimizi ağlayaraq yola salırıq. Bu təbiidir, çünki çox üzülürük. Amma sadəcə cisim gedir. Ruh olaraq onlar həmişə buradadırlar, yanımızdadırlar, buna inanırıq. Bəli, Frəngiz Rəhimbəyeva Azərbaycanı çox sevirdi. Bakıda doğulmuşdu, Bakılı idi, Bakını sevirdi. Və getdiyi hər bir yerdə də Azərbaycan musiqisini təmsil edirdi. Yəni, ad axtarışında deyildi, gözləmirdi. Bu barədə biz onunla söhbət etmişdik. Yəni, heç gözləmirdi ona əməkdar artist adı versinlər, xalq artist adı versinlər. Amma hər nə qədər gözləsə də, hər bir sənətçi, hər sənətini sevən insan, həm hər vətəninə xidmət edən insan hardasa kiçik bir qayğı diqqət gözləyir. Düzdür, bugün vida mərasimində Azərbaycanın Los Angeles-dakı konsulluğu da iştirak etdi. Onlar da vida mərasiminə gəlmişdilər. Frəngiz xanımı sevən insanlar var idi burada, müxtəlif ştatlardan gəlmişdilər. Amma bilirəm ki, hazırda onu da Azərbaycanda izləyən, Seda kimi tanıyan nə qədər insanlar var. Sadəcə dedim ki, canlı açım onlara da bildirim ki, bəli, yas mərasimi bugün baş tutdu. Və biz onunla sağollaşdıq, amma mahnıları onu həmişə ölməz edəcək. Ümumiyyətlə, görün, sənətçilər nə qədər xoşbəxt insanlardırlar. Sənətçilər, sənətkarlar, rəssamlar, yazarlar, şairlər. Ümumiyyətlə, digər insanlığa, bəşəriyyətə xeyir verən insanlar nə qədər xoşbəxt insanlardırlar ki, onlar ölsələr belə, dünyanı tərk etsələr belə bir ölməzlik qazanırlar yaratdıqları əsərləri ilə bərabər. Bu xanım çox rəngləri sevərdi. O qədər rəngarəng idi, geyimləri də rəngarəng idi, həyatı da rəngbərəng idi. Çox pozitiv idi, şən idi. Dərin söhbətlər edirdik biz onunla həyatla bağlı. Çox təəssüf, 2020-ci ildə mən Los Angeles-da olanda biz görüşə bilmədik. Covid-ə görə özüm görüşmədim, çünki təyyarə ilə gəlmişdim. Onda həyat yoldaşı biraz xəstə olduğu üçün istəmirdim. Bəlkə Covid olar, onlara da keçməsin deyə görüşmədik. Sonra isə sonuncu dəfə onun ad günündə, avqustun 5-də təbrik etmişdim. Belə danışmışdıq ki, görüşəcəyik tezliklə. Həyatda da qismət olmur. Yəni, bir gün, bir an, bir saniyə həyat bitə bilər. Odur ki, sevdiklərimizin qədrini bilək. Həyat əbədidir deməyin. Çünki bugün varıq, bir saniyədən sonra həyatımızı itirə bilərik. Bayaq onun mərasimində, çıxış eləmdə dedim ki, mən onun haqqında keçmişdə danışmayacaq. Çünki o həmişə var. Səsi nə qədər ki var, o da yaşayacaq.